Komandanıza yeni bilik və bacarıqlar qazandırmaq istəyirsiniz? İşdən çıxıb harasa getməyə vaxtınız yoxdur? Elə isə Baratsin şirkətinin dövlət və özəl qurumlarda təşkil etdiyi korporativ idarəetmə təlimlərinə qatılmağa tələsin. Bu təlimlərin üstünlükləri: İş yerinizi tərk etmədən idarəçilik biliklərinizi və təcrübənizi artırma imkanı. Öz sahəsi üzrə peşəkar və yüksək ixtisaslı təlimçilərin dəstəyi ilə vaxtın düzgün idarə olunması, gərgin iş rejimində stresi aradan qaldırmaq, iki tərəfli işgüzəl münasibətlərdə konfliktlərin həlli, idarə etmə bacarıqları, o cümlədən komandanızın daim motivasiya yönlü qalmasını istəyirsinizsə, vaxt itirmədən bizə müraciət edərək kariyeranızdakı yüksəlişə ilk addımı bizimlə atın.